Biləsuvar və Cənub rayonlarının rabitəsi kəsilib. Buna səbəb qazıntı işi aparılarkən magistral xəttin zədələnməsi olub. Belə ki, Biləsuvar şəhəri Azadlıq küçəsinin sakini mənzili üçün küçədə anbar qazıntısı apararkən ərazidən keçən Biləsuvar və Cənub rayonlarının rabitəsinə xidmət edən magistral xətti zədələyib. Hazırda Biləsuvar telekommunikasiya qovşağının kollektivi səhər saatlarında baş verən qəzanı aradan qaldırmaq üçün çalışır.